Allah xeyir versin. Seyid qapısındayıq, Seyid ocağındayıq. Cəddinə qurban olaq, hamımıza kömək olsun inşallah Seyid. Seyidi Allah xoşbəxt eləsin. Belə məsləhət bildilər ki, inşallah bir qəzəllə başlayaq. Əl-ələy salamdan bir qəzəl deyərik. Qardaşlarımızın da inşallah şeirləri var, sözləri, qəzəlləri var. Onlar da iştirak eləyərlər. Ondan sonra bir meyxana deyərik Allah qoysa. Kardeşimiz bir tane dem versin müziği için. Deyir, alemdə ədalətlilərin şahı Əlidir. Alemdə ədalətlilərin şahı Əlidir. Könlüm quşu min şövq ilə məddahi Əlidir. Könlüm iki dünyaya dəyişməz bu səfani. Gah virdi zəbanımda Hüseyn, gahi Əlidir. Ey dil, dəri mövlaya qılar ləhzə təvəkkül. Ey dil, dəri mövlaya qılar ləhzə təvəkkül, saillərin ümid yeri dərgahi Əlidir. Allaha aparmaz səni hər rah, ey insan. Allaha aparmaz səni hər rah, ey insan. Allaha gedən rah, fəqət rahi Əlidir. Zahir gözü görməz gözə görsənməyən həqqi. Zahir gözü görməz gözə görsənməyən həqqi. Batin gözü ilə görən Allahı Əlidir. Qəlbimdəki niyyət sənə məlumdur ilahi. Hər kəsdən əziz kəs mənə vallahi Əlidir. Aləmdə bütün şiyələrin fəxri, vüqari, var dövləti şanı, şərəfi, cahi Əlidir. Var dövləti şanı, şərəfi, cahi Əlidir. Çox sağ ol.